Qeyd edək ki, İtaliyanın Cenobio şəhərində 48-ci nüfuzlu qlobal forum keçirilir və forumun nüfuzlu qonaqları sırasında Azərbaycan Respublikasının prezidenti salam. Sizə salam cənab prezident. Prezident İlham Əliyev də var və artıq prezident İlham Əliyev zala daxil olur və hazırda bir neçə dəqiqədən sonra forum başlayacaq. Qeyd edək ki, İtaliyaya, Avropaya və dünyaya baxış adlı qlobal forum hər il keçirilir. 1965-ci ildə yaradılmış Ambrosetti Beyin Mərkəzi məhz bu forumun əsas belə deyək, təşkilatçılarından biridir. Məqsəd isə İtaliyanın Avropa, Asiya və digər ölkələrlə əməkdaşlığını genişləndirmək, biznes partnyorları tapmaq, qlobal problemləri müzakirə etməkdir. Və tədbirin birinci günü, yəni sentyabr ayının ikisində Azərbaycan Respublikasının prezidenti Azərbaycanın enerji təchizatındakı rolu ilə bağlı çıxış edəcək və bu çıxış əslində bu çıxışın çox maraqlı bir tarixçəsi var. Çünki bu ilin mart ayının 8-də Azərbaycan Respublikası prezidenti İtaliya Nazirlər Şurasının sədri Mario Draghi ilə telefonla danışarkən Nazirlər Şurasının sədri prezidentimizə bir dəvət məktubunun göndəriləcəyini bildirmişdi və aprel ayının 2-də İtaliyanın Xarici İşlər və Beynəlxalq Əməkdaşlıq naziri Azərbaycanda olarkən prezidentin məhz Çernobil Beynəlxalq forumuna dəvət olunduğunu bir daha vurğuladı və bundan gurur duyduqlarını bildirdi. Və bu forumda bugün artıq öz işinə başlayır. Forumda 180-dən artıq qonaq var. Bugünə qədər forumda Mahmud Abbas, Şimon Peres, Hillary Clinton, Rəcəb Tayyip Erdoğan, Bill Gates, bundan savay digər nüfuzlu hökumət və dövlət başçıları və transmilli şirkətlər, beynəlxalq şirkətlərinin rəhbərləri iştirak edirlər. Və təbii ki, bu əsnada Azərbaycan Respublikasının prezidenti də nüfuzlu qonaqlar sırasındadır. Bunu xüsusilə biz qeyd edirik. Forumun birinci günü. Əsas məsələlər, əsas hədəf, əsas diqqət qlobal məsələlərə yönəlir. Forumun ikinci günü əsasən Avropa, xüsusilə Avropada olan problemlər, Avropa üzrə əməkdaşlığın tapılması, yəni əməkdaşların, etibarlı tərəfdaşların tapılması xüsusi əhəmiyyət kəsb edir və nəhayət üçüncü gün isə İtaliya ilə bağlı məsələlər müzakirə olunur, amma burada da xüsusi qeyd etməliyik ki, Ambrosetti Beyin Mərkəzi faktiki olaraq İtaliya üzrə, İtaliyanın mümkün belə deyək, tərəfdaşlarının tapılmasında mühüm əhəmiyyət kəsb edir. Yəni, bu əslində bir qeyri-hökumət təşkilatıdır, amma İtaliya hökuməti buna yüksək səviyyədə dəstək göstərir və maraqlı faktlardan biri də budur ki, yəni mən qeyd etdiyim o etibarlılıq, hökumətin dəstəyi məsələsini xüsusi olaraq vurğulamaq istəyirəm ki, Azərbaycan məhz bu tədbirdə xüsusi olaraq İtaliyanın əsas tərəfdaşlarından və ümumiyyətlə Avropa İttifaqının əsas tərəfdaşlarından biri kimi çıxış edir. Birazdan İtaliya prezidenti Sergio Mattarella'nın müraciəti, yəni açılış müraciəti səslənəcək. Daha sonra isə artıq çıxışlar başlanacaq və bugünkü tədbirdə Ukrayna prezidenti hibrid formatda qoşulacaq bu tədbirə. Volodimir Zelenskinin çıxışı gözlənilir. Eləcə də bayaq qeyd etdiyimiz kimi Azərbaycanın enerji təchizatındakı rolu ilə bağlı prezident İlham Əliyevin geniş nitqi olacaq. Realı izləyin.